Salam dəyərli oxucular. Bugün sizlərə səməni haqqında məlumat vermək istərdim. Səməni sözü mənşəyinə görə sem, som kökündən törəmişdir. Doluluq, saflıq bildirir. Monqol dilində isə söz semin şəklindədir. Monqolcada sem, gizlilik, sir mənalarını daşıyır. Som, soma sözü türk dilində özündə qürur, şərəf və iz, işarə kimi mənaları da ehtiva edir. Qədim Azərbaycanda həyat və əbədiyyət çiçəyi hesab edilmiş, səm çiçəyi təbiətin başlandığını göstərdiyinə və bir sıra təbii müalicə xüsusiyyətlərinə görə müqəddəs hesab edilmişdir. Qədim Azərbaycanlı səmi, yazın başlanması, təbiətin dirilməsi simvolu olmaq mənasında həyat və əbədiyyət çiçəyi adlandırılmış, onun özünün, çubuqlarının, şirəsinin və ondan hazırlanmış xüsusi xörəyin ömür uzatmaq qabiliyyətinə malik olduğuna etiqad etmişdir. Bu çiçəyin doğrudan da insanın ömrünü uzatmaq qabiliyyətinə malik olması barədə ki, etiqad nəğmənin bu misralarında yaşamaqdadır. Səməni saxla məni, ildə göyərdərəm səni. İndi süfrəmizə bəzək kimi qoyulan səməni bütün dünyada həyat və sağlamlıq rəmzi kimi məşhurdur. Səməni həm də nəsil artırma, müqəddəslik rəmzidir. Səməni həlimi, suyu müxtəlif xəstəliklərin müalicəsində istifadə edilir. Başım, dişim ağrımasın. Ağrılarım yarımasın. Düşmənlərim qarımasın. Cancığazım üzülməsin. Gözlərimə əsin. Gözlərimə süzülməsin. Səməni, ay səməni, göyərdərəm mən səni. Səməni, can səməni, gözlərimə işıq ver. İşıq ver, yaraşıq ver. Dizimə taqət gəlsin, qoluma qüvvət gəlsin. Yazda könül şad olur, damağımda dad olur. Qada illət yad olur. Səməni, ay səməni, göyərdərəm mən səni. Novruz bayramı süfrəsinə qoymaq üçün əsasən səməni yaxud suman halvası bişirilir. Keçmişdə səməninin istər əzilib şirəsinin çıxarılmasında, istərsə də bişirilməsində bütün el iştirak edirdi. Buna qatılan un da bir evdən deyil, iştirak edən bütün evlərdən yığılır. Səməninin içərisinə sındırılmış badam, bu mümkün olmadığı təqdirdə isə sındırılmış fındıq salırlar. Hər evə verilən paya bundan da mütləq bir dənə salınmalıdır. Lakin bir adət olaraq bunu yeməzlər. Gələn il səməni vaxtına qədər saxlayarlar. Xalq buna xeyir-bərəkət gətirən bir amil kimi baxır. Mərasim də bu zaman başlanır. Qadınlar dəstə ilə səməni qazanının başına dolanıb, yallı gedib və səs-səsə verib oxuyarlar. Səməni saxla məni, ildə göyərdərəm səni. Səməniyə saldım badam, qoymurlar bir barmaq dadam. Səməni bezanə gəlmişəm, uzana-uzana gəlmişəm. Səməniyə həsr olunmuş Azərbaycanın milli rəqsi də mövcuddur. Səməni ən qədim rəqslərdən biridir. Daha doğrusu, rəqsdən daha çox baharın gəlməsinə həsr edilmiş ənənəvi şənlikdir. Səmənini yalnız qadınlar və qızlar oynayırlar. Söz mətni ilə müşayiət olunur. Səməni rəqsi Azərbaycanın hər yerində oynanılır.